Xoş gördük, hörmətli tamaşaçılar. Bizim mövqe verilişi efirdədir. Neçə gündür biz Gürcüstanda yaşayan soydaşlarımız, Azərbaycanlıların oradakı dini belə deyək, rituallarla, dini vəziyyətinlə bağlı verilişlər eləyirik. Və bu verilişlərin nəyə görə bu istiqamətə daha çox fikir vermək istədik? Çünki Tehran rejimi, İran rejimi bu bölgədə çox ciddi işlər aparır. Azərbaycanda 44 günlük müharibədən sonra iflasa uğramaları, burada yaratdıkları proksi qüvvələr, Hüseynün təşkilatı və s. hücrələri bağlandı deyə bu aktivliyi Azərbaycanın sərhədlərindən kənarda daha da gücləndirib. Bu Dərbəndə də aiddir, Rusiya ərazisində, bu Gürcüstandakı bizim Borçalı mahalına da aiddir. Ona görə də bu məsələyə daha çox diqqət yetirməyə başlamışıq və əslində lazımdır da. Biz Gürcüstanda yaşayan soydaşlarımızı özümüzdən uzaqlaşdıra bilmərik. Güney Azərbaycan haqqında danışıb və orayla bizim fikirlərini, oradakıların hüquqlarını deməklə bərabər bizim Dərbənddə, Borçalıdakı soydaşlarımızın da fikirləri dinlənilməli, problemləri səsləndirilməlidir. Bu baxımdan bugünkü qonağım Gürcüstanda yaşayan Azərbaycanlıların Ağsaqqallar Şurasının, yəni yurdun sədri Fəzail bəy Əliyevdir. Fəzail bəy, xoş gördük. Sağ olun, sizi və izləyicilərinizi Gürcüstan, Qıpçaq, Afşar, Qarabağ türkləri adından salamlayıram. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bizim verilişimiz Sputniklə yayılmaqla yanaşı YouTube kanalında da yayımlanır. Üzv olun, paylaşın, daha çox soydaşlarımız görsün. Fəzail bəy, əvvəlcə gəlin Gürcüstanda yaşayan Azərbaycanlıların dini vəziyyətindən, dini bir xəritəsindən danışaq. Gürcüstanda dini baxımdan vəziyyət necədir? Yəni, mən İranın, Tehran rejiminin bu bölgədə çox ciddi nüfuza sahib olduğunu bilirəm. Yəni, bu bəzi araşdırmalar da aparılıb, bizim mətbuatda da tez-tez səsləndirilir və son günlər bu işlərin daha da ciddi məşğul olmağa başladım və sizin özünüzün şəxsi bir müsahibənizi də, fikirlərinizi də gördüm saytlarda və siz də orada həyəcan təbili çağırırsınız. Əvvəlcə bir oradakı vəziyyəti bir şərh eləyin. Nə baş verir orada? Şöhrət bəy, deməli, Gürcüstan bilirsiniz ki, həmişə başqa regionlardan fərqli olaraq öz geopolitik durumuna görə strateji əhəmiyyətli bir məkanda yerləşir. Uzun müddət Qafqazın demək olar mədəniyyət mərkəzi olubdur. Bu da tarixən onda özünü göstərir ki, 1872-1917-ci illərdə İlk Qafqaz Müsəlmanlar İdarəsi Gürcüstanın paytaxtı Tiflis şəhərində yaradılıbdır. Və Bakıda, Ermənistanda, eləcə də Şimali Qafqazın bir çox regionları Tiflisdən idarə olunubdur, dini nöqteyi nəzərdən. Gürcüstanın müxtəlif lokasiyalarında, regionlarında türklər yaşayır. Onların sayı aşağı yuxarı 1 milyona qədərdir. Bu Dumanisi, Bolnisi, Marnioli, Tetris, Qarucalqa, Qardabani, Saqarolci, Lagodexi, Telavi, sonra deməli Aspinza zonası, Acara, Tiflis, Rustavi, Qori. Demək olar Gürcüstanın faktik olaraq hər yerində müsəlmanlar yaşayırlar. Özdə xeyli miqdarda var olar. Demək 1990-cı illərdə artıq Sovetlər Birliyi süquta uğrayandan sonra xarici dövlətlərin Gürcüstanda olan maraqları artmağa başladı. O cümlədə İranın, Ərəbistanın, Avropa dövlətləri bu sahədə xüsusilə böyük aktivlik göstərdilər. Çox böyük əfsuslar olsun ki, Azərbaycan deməli dini idarəsi, Qafqaz Müsəlmanlar İdarəsi çox pasiv mövqedə durdu. Onlar da xarici dövlətlər yeni deməli müstəqillik əldə etmiş, o qədər də böyük praktikası, dövlətçilik praktikası olmayan dövlətlərdə müəyyən gənclərin belə də verbov olunması, din altında onlardan istifadə olunması və müəyyən tapşırıqlar onların əlindən həyata keçirilməyi prosesi çox sürətlə başladı. Bugün Gürcüstanda nəinki İranın,
hətta Ərəbistanın, Avropanın mövqeyi belə həddindən artıq güclüdür. Çünki bizdə yalnız şiəçilik yox, bizdə həm də Sünni Hənəfi təriqətinin nümayəndələri var, bizdə həm də sələfilər var və bir sıra digər təriqətlərin nümayəndələri də var ki, onlar da pasiv deyirlər, çox aktivdirlər. Çox böyük əfsuslar olsun ki, Gürcüstanda dini sahədə iş görməyən bircə dövlət varsa, o da Azərbaycandır. Vaxtilə Gürcüstanın dini mərkəzi, dini qurumları bizə Bakıya tabi idi. Amma sonradan bu məsələ deyəsən Gürcüstan dövlətinin və yaxud da ki, hansısa səbəblərdən Qafqaz Müsəlmanları İdarəsindən ayrıldı. Yəni bu prosesdə təsir göstərdimi? Yəni kənar qüvvələrin ora cəlb olunması. Və yaxud da ki, niyə ayrıldı? Çünki İranın təsiri gücləndikcə, orada İrana bağlı qüvvələrin gücü artdıqca Qafqaz Müsəlmanları İdarəsindən ayrılmalar başladı. Ayrıldılar. Yəni yenə də İranın təsiri oldu orada. Mən bu məsələni araşdırmışdım bir dəfə. Mən deyərdim ki, bu məsələ biraz kompleks surətdə baxsaq daha yaxşı olar. Ona görə ki, burada yalnız İranın maraqları demək azdır. Burada birinci Gürcüstan dövlətinin özünün maraqları necədir? Bunu da müəyyən eləməliyik. Ondan sonra şimal qonşularımızın mövqeyi nətəridir və yaxud ətrafımızda qonşuluqda olan dövlətlərin mövqeyi nətəridir. Əlbəttə, bilirsiniz ki, dini fanatizm çox deməli dünya praktikasında, deməli siyasətdə düşmənlərə qarşı, oponentlərə qarşı geniş istifadə olunan deməli sahələrdən biridir. Çünki o sahədə xüsusən ziyalı olmayan, orta məktəbi yaxşı oxumayanlar, ali təhsil olmayanlar və bu yüzdən də xurafata meyilli, fanatizmə meyilli insanlar toplandığına görə o insanları idarə eləmək daha asandır. Ona görə də həm onlar ucuz başa gəlir xarici xüsusi xidmət orqanları üçün, həm də ki, onlardan daha ustalıqla istifadə eləmək mümkün olur. Bu Gürcüstanın da deməli Qafqaz Müsəlmanları İdarəsinin fəaliyyətindən son verilməsi, mən dövlət nümayəndələrindən söhbətim oldu Gürcüstanda və bu sual məni maraqlandırdı. Onlardan soruşdum. Sadəcə olaraq Azərbaycanla Gürcüstan hakimiyyətləri arasında söhbət olubdu və Gürcüstan hakimiyyəti deyib ki, siz Gürcüstan ərazisində deməli müsəlmanları nəzarət edirsiniz Qafqaz Müsəlmanları İdarəsinin vasitəsilə və biz də istəyirik ki, Azərbaycan ərazisində yaşayan, Zaqatala, Balaşın ərazisində yaşayan Gürcü İnqiloyların da Xristiyan Pravoslav Ortodoks kilsəsinə deməli xidmət eləyənlərin, ibadət eləyənləri də Gürcüstan deməli Pravoslav kilsəsi nəzarət eləsin. Azərbaycan buna yox demişdi və yox dedikdən sonra ondan sonra Qafqaz Müsəlmanları İdarəsinin Gürcüstandakı fəaliyyətinə xitam verildi və Gürcüstanda demək olar ki, dini idarələr qeyri-hökumət təşkilat formasında fəaliyyətə başladılar. Gürcüstan konstitusiyasında və Gürcüstan qanunçuluğunda xüsusən İslam dini haqqında demək olar ki, heç nə yoxdur. Dini və milli azlıqlar haqqında Gürcüstanda qanun qəbul olunmadığına görə faktiki olaraq İslam dili Gürcüstanda elə bilin ki, sanki qeyri-qanuni fəaliyyət göstərir. Qanunlar da Gürcüstan qanunlarından tənzimlənmir. Yəni, orada mədrəsələrdə, məscidlərdə demək olar çalışanlar, molla mı deyək, şeyx mi deyək, nə bilim mən, axund mu deyək, bunlar özlərinə o qədər böyük vəzifələr düşünürlər, sayısan valıda yoxdur bunların. Bunların hardan şeyx olduğu, hardan axund olduğunu müəyyən edən bir normal deyək ki, təşkilat yoxdur. İstənilən adam gedir İranda 5-6 ay orada, qumda, nə bilim, neydəsə də, nə işlənsə də məşğul olur. Ondan sonra əlinə müəyyən qədər bir kağız parçası verirlər və gəlir o başına doluyur o, demək olar o parçayı doluyur, başına xalatı geyinir, başlayır burada bizə əxlaq dərsi keçməyə və Gürcüstanda onların aldığı diplomların və yaxud sertifikatların və yaxud sənədlərini yoxlayan bir təşkilat yoxdur. Və deyərdim ki, birbaşa desək, Gürcüstan hakimiyyətinin özü İslamın bizim Gürcüstanda bərbat görüşməsində çox maraqlıdır. Ona görə ki, həmişə deməli, başqa millətlərin, başqa dinlərin idarə olunması üçün
onları yaxşı idarə eləmək üçün parçala hökm elə siyasəti ki var. Bu da ən gözəl dində alınır. Ona görə ki, dində Vəhhabilik, Sələfilik, Şiəlik, Cəfərilik, Hənəfilik və s. özləri onsuz da parçalanı gedirlər və bu parçalanmalar da bir çoxlarının marağında olduğuna görə onlar da buna dəstək verirlər. Sadəcə olaraq yenə deyirəm, İranda bəli, İran çox güclü fəaliyyət göstərdi. Həmən o gənc uşaqlar İrana gedəndə təhsil vaxtı, onların çoxları kənd uşaqları idi. Onların dünya görüşləri yoxdur. Xüsusi xidmət orqanlarının iş praktikası haqqında heç bir məlumatları yox idi. Ona görə də onlara müəyyən qeyri-etik, qeyri-əxlaqi deməli şərait yaradırdılar və onlar da özləri bilmədən bu şəraitlərdə iştirak edirdilər və sonradan onları lent alırdılar, qeydlər edirdilər və bu yoldan çox asanlıqla onları gələcəkdə verbovka edirdilər. Yəni verbovka salırdılar. Belə bir Amerikan şey var, lətifəsi, deyir bir nəfər gedir Vaşinqtona bir agentdən görüşmək üçün və agentin adı Johnny imiş. Bu Johnny'dən görüşməli imiş kafedə. Gedir kafeyə, barmenə deyir ki, mən burada deyir Johnny axtarıram, deyir. Johnny adlı bir nəfər var. Deyir, burada Johnny çoxdur, siz kimi nəzərdə tutursunuz? Deyir ki, hava nə gözəldir, deyir. Deyərsən, axşam lap gözəl olacaq. Bu, bunların paroluymuş. Deyəndə ki, bu barmen deyir ki, hə, başa düşdü, deyir, siz agent şey axtarırsınız, deyir, Johnny axtarırsınız. İndi Gürcüstanda kimin İranın agent olmağını, kimin Irakın və Ərəbistanın agent olmağını Gürcüstanda balaca uşaqlar da bilir. Buna böyük qəhrəmanlıq və böyük ağıl lazım deyil. Mən də bilirəm ki, İranın agenturanın mərkəzi Tiflis şəhərinin soğanlıqdır. Yəni, burada toplum halında Tiflisin bir hissəsində mən yaşadığım, indi oturduğum yer ki var, Gürcüstan türklərinin deməli ən aktiv hissəsi Qıpçaq və Əfşarların yaşadığı, ən igid soyların, tayfanın yaşadığı yerdir və tarixən burada demək olar elə 13-cü əsrdən sonra bütün hadisələr, istər Çingiz xanın tamerlarının, nə bilim mən, Ağa Məhəmməd Şah Qacar, Şah Abbası, Nadir Şahın, bütün Tiflisdə Gürcüstanın yürüşlərinin hamısı soğanlıqda baş veribdir. Yəni, bura kütləvi surətdə burada İrandan gələn Ağa Məhəmməd Şah Qacar dövrü, istər Nadir Şah dövründə Gürcüstanda yaşayan sünnülərə divan tutulması, burada onların qırılması, çoxsunun buradan köçürülüb İrana aparılması və Əfqanistan müharibələrində istifadə olunması, sünni məscidlərin İran tərəfindən dağıdılması, eləcə də sünni tərəf gələndə Osmanlı tərəfdən şiələrə divan tutması zat, bu haqda mən bir deməli gözəl kitab yazmışam. Deməli, kitabımın adı Qıpçaq Əfşar etnos sistemində soğanlıq tarixidir və bu tarixdə mən çox gözəl o nüansları qeyd eləmişəm ki, bu İslam və təriqət söhbəti bizim millətə çox böyük zərbələr vurubdur, o cümlədən də Gürcüstanda. İndi biz bilirik ki, deməli, agenturanın mərkəzi soğanlıqdır, 10 filialı Marniulidir, sonra gəlir Qarayazlıdır. Burada şimdi, orada şimdi hamısını hamı bilir o Johnny kimi, əzbərdən bilirik, bilirsiniz. Yəni, onların özlərinin yaşayışları, evləri, maşınları, durumları bunu deyir ki, artıq bunlar başqa dindarlardan çox-çox fərqlidir. Bir məqama toxunaq burada. Bax, deyirsiniz, çoxsunu bilirik. Bəs əhalini onların cəlb eləmə imkanları nə dərəcədir? Yəni, cəlb eləyə bilirlərmi? Əhali kütləviləşdirə bilirlərmi? Yəni, İranın məqsədi, Tehranın məqsədi radikallaşdırmaqdır. Yəni, bugün cəmiyyət radikallaşıb orada və bu radikallığın arxasında real güc varmı? Gürcüstanda bilirsiniz də xalq biraz yeyibsən xalıqdır. Burada yəni xurafat zat sizdən o qədər də düşünmürəm alına. Sadəcə olaraq insanlar da indi ildə bir neçə dəfə ihsan verilir, nə bilim mən, aşura keçirilir, 7 olur, 40 olur, 52 olur, 6 ay olur. Xalq da müftə pulsuz yeyib içməkdir, gedirlər, hamı yeyir içir. Bəzən gedirsən, istəyirsiniz İranın məscidlərinə gedin, Marniulidə. Xurmadır, şokoladdır, hər şey peçenyadır, çaydır, pulsuzdur, müftə verilir. Yəni ki, nə qədər sən GT-i ilə, ona görə də lülə kabab da verirlər, şişə kabab da verirlər bu 7-də, nə bilim mən imamların 7-sində, 40-ında.
Ona görə də bu yeməyə yığılan insanlar, sonra bu toplumçu çoxası çəkilişlər edirsiniz. Mən baxıram, orada onların çoxsu alkoqollu içki içənlər zaddılar. Mən inanmıram onlar fanatik olalar. Sadəcə olaraq yeyib içməyə görə də yığılanlar var. Onunla əlaqədardır. Mən deyərdim ki, bilirsinizmi, nə tərdir? İranın burada güclənməsi deməyək. Mən bu termini nəsə düzgün saymıram. Siz məsələyi belə qoymaq lazım ki, Azərbaycanın burada heç bir iş görməməsi nəticəsində onlar fəaliyyət göstərir. Ona görə onlar güclü görülür. Çünki o bir tərəf yoxdur axı. Elə bilin ki, futbol meydançasıdır. Bir tərəf durub, heç nə eləmir, o bir tərəfdə qolları vurur. Ona görə ki, demək olar, kadr problemləri var. Gələnlərin 100% heç biri Gürcü dilini bilmir, Gürcüstanı tanımır, Gürcü mentalitetindən, Gürcü tarixindən xəbərləri yoxdur. Və çoxları da baxırsan ki, dövlət və millətçilik, millət mövqeləri olmayan insanlar olduğuna görə özlərini qoruyurlar. Yəni ki, istəmirlər ki, məsəl üçün, açıq meydana çıxarlar, kimlərəsə də tənqid eləyərlər və yaxud kimlərinsə də haqqında nə söhbət edir və yaxud hansısa da bir proje həyata keçirlər. İranlı iş adamları hər biri bütün rayonlardan, kəndlərdən olan bizim yerli türkləri yanlarında işə götürürlər, onlara çörək verirlər, imkan yaradırlar ki, onlar qazansınlar. Amma Azərbaycandan gələn bura biznesmenlər bizim bu yerli xalqa divan tuturlar. Yəni, bir nəfər də olsun işə qəbul eləmirlər. Əksinə, işləyənləri da işdən çıxardırlar. Çox şirkətlər var ki, burada Marniulidə da gəlirlər, yol inşa edirlər Azərbaycan şirkətləri. Yerli xalqına, yerli Azərbaycanların, türklərinin maaşlarını vermirlər. Mən də araşdırma aparmışam. İndi siz Azərbaycan tərəfini dediniz, başa düşdük. Amma İranlıları çörək verən kimi dediniz. İranlar bugün Tbilisidə, yaşadığınız yerdə, elə məkanda, bir adresdə 8.000 dənə İran şirkəti qeyri-qanuni ünvandır, qeydiyyatdan keçibdir. 8.000. O 8.000 şirkətin heç hası da işləmir. Hamısının işi Azərbaycanlıların dini adı altında. Hətta orada İranın bir universiteti var. O universitetin Gürcüstanda filialını belə yaradıblar. Nəyə Gürcüstanda? Şöhrət müəllim, burada onların saytları var. İmam Fatimədir, deməli Cənab-ı Fatimədir, Əhl-i Beytdir. Bir heç olmasa bir 15, 20, 30 dənə onların ofisləri var Tiflisdə. Yəni, nə demək istəyirəm? Onlar burada məscid tikir, mədrəsələr tikir. Məsələn, Soğanlığın özündə 2 dənə İran mədrəsəsi var, İran məscidi var, belə də İrandan idarə olunur. Amma Azərbaycan burada nə bir məscid tikmir, nə bir mədrəsəsi yox, nə bir türk dili mərkəzi yox, nə türk mərkəzi yox, nə Azərbaycan mərkəzi yox. Bir dənə çay evi var Marniulidə, orada da çay aşağı yuxarı 30-40 dollardır. Yəni, cavanlar cevə oturub çay içmək istəyəndə çayı 30-40 dollara satırlar bizim cavanlara Azərbaycanın çay evi. Amma yanında, yaxınlığında orada məscid var, Şiə məscidi. Gedirlər, pulsuz orada xurma da var, çay da var, hər şey də var. Yəni demək istəyirəm ki, Azərbaycan tərəfi, xüsusən də Şeyxülislam Allahşu Paşazadənin kontorasının, diasporanın, səfirliyinin çox yarıtmaz fəaliyyəti nəticəsində biz gəlib bu acınacaqlı, çox ağır duruma düşdük. Bu məsələdə mən istəyərdim ki, dini təhsillə bağlı danışaq. Siz başa düşürəm, biz eləmirik, yaxşı onlar eləyir. Elədiklərini orada yaşayan Azərbaycanlılar bəs övladlarını, gəncləri İrana göndərir. Bax, siz dediniz ki, fərqli üsullarla başlarına oyun açıb verbovk eləyirlər. Bəs əhalini özü deyirsiniz, yeyib içən insanlardır. Təbii ki, mən Gürcüstan əhalisini, Gürcüstan cəmaatını yaxşı tanıyıram. Yeyib içən əhali idi, indi bilmirəm. Çoxdan da orada olmuram. Bu gənclərə, bu cavanlara, bu yeniyetmələrə insanların, valideynlərin, övladların, cəmiyyətin təsiri varmı? Təsir varsa, niyə bu yola gedirlər? Özdə siz dediyiniz kimi bir nəfər, 2 nəfər deyil, biz video göstəririk, neçə dəfələrlə də çəkmişik. Bəlkə də 10 minlərlə insan var ki, Qumda gedib təhsil alıb, Məşhəddə gedib təhsil alıb. Gedib, orada siz dediyiniz kimi, kifayət qədər saytlar var ki, o saytlar vasitəsilə təhsil, çox sadə üsulla təhsilə gedirlər. Yəni, bu təhsil və gənclərin, yeniyetmələrin valideynlər tərəfindən, cəmiyyət tərəfindən qorunması məsələsi niyə yoxdur? İndi başa düşdük, Azərbaycan bu səhv eləyir. Bəs cəmiyyətin özü niyə bu işlə
arxasında durmur. Bizim orada siyasətçilər var. Bizim Gürcüstan parlamentində nümayəndələr var. Sizin özünüz təşkilatınız var. Başqa bir Kamran müəllim var, dostumuz var, onun təşkilatı var. Yəni, bəs cəmiyyətin özü nə iş görür? Əlbəttə, İrandan biz iki şey görmüşük. Narkotik deməli eksportu bizə İran göndərir, molla və narkotik. Biz başqa bir şey görməmişik. Oradan eşitməmişik ki, İrandan bir həkim gələ, bura təhsil almış, mühəndis gələ və yaxud nəsə bir normal bir iş görələr. Yüzlərdən, bəlkə də minlərdən mollalar göndərirlər, bir də narkotik göndərirlər Gürcüstana. Və biz İranı belə tanıyırıq, açıq deyirəm. Və əlbəttə, İran Qarabağda ermənilərə deməli yardım eləyəndə Qarabağ savaşında zaten biz bundan əlaqəli həmişə səsimizi uzatmışıq. Mən bir tarixçiyəm, tarixçi kimi də bilirəm ki 1813-28-ci illər Türkmən-Sahib-Gülüstan sülh müqavilələri dövrünə tutmuş üzvləri İran Fars Molla rejiminin deməli Türk millətinin başına açdığı oyun onların bugünkü gün apardığı Türklərə qarşı deməli çox agresiv düşmən mövqeyini biz görürük, bilirik. Bilirsiniz. Sadəcə olaraq. İndi biz burada sual veririk də mollalara ki, qardaş, sən hardan aldın boyda pulu ki, belə sənin evin, eşiyin var, sən bu qədər imkanların var, sən molla adamsan, hardan alıbsan bunu? Deyir ki, Allah şükür, hardan alıbdır? Hamı burada bilirsin qabaqlar nətər idi. Allah şükür, din adamı kimi yox. Daha doğrusu Gürcüstanda biznesmen kimi tanınırdı. Yəni varlı biznesmen və açıq deyərdim ki, mən bilirəm ki, 100% bunlarda ideologiya yoxdur. Nə Şiəli ideologiyası, nə İmam Hüseyin ideologiyası, nə İmam Əli ideologiyası yoxdur. Burada sadəcə olaraq İranın bir dövlət kimi xaricdə, xüsusən də Gürcüstanda olan stratejiyasını, taktikasını həyata keçirmək üçün, onlara xidmət eləmək üçün yaradılan din adı altında təşkilatlardır. Mən bunlara dindoşlar deyirəm. Yəni, dini tacirlərə mən dindoş deyirəm. Gürcüstanda mümin çox azdır. Mümin ola bilsin 5% olar, 10% olar. Hansı ki, həqqi ulu tanrı qəbul edir, bilir, inanır, bu nə deməkdir? Cahil insan Tanrıyı dərk eləyə bilməz. Çünki özünü dərk eləmirsə, o Tanrıyı nətər dərk eləyə bilər? İmam Hüseyini və yaxud İmam Əliyi nətər dərk eləyə bilər? Sadəcə olaraq, yenə deyirəm, bu xüsusi xidmət orqanlarının bu uşaq vaxtından, təhsil vaxtı verbov elədiyi adamların əlindən aktiv surətdə İranın mövqeyini, məsəl üçün, propagandasını, təşviqatını, təbliğatını təşkil eləməkdən ibarətdir. İndi siz göstərdiyiniz o bir kadr ki var, Marnioli'də Xameyni'nin tutaq ki, fotosunu tuturlar. Bu nədir? Sadə bir şeydir, fotosunu tuturlar. Amma bu niyə indi baş verdi? Mən siyasətçiyəm, mənim üçün çox asandır bunu başa düşməyə. Ona görə ki, Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Ermənistana səfər elədi. Ermənistandan sonra Azərbaycana gəlməli idi və Azərbaycana gəlməmişdən bir-iki gün qabaq məsciddə bu şou, spektakl təşkil olundu və məqsəd nədən ibarət idi? Yəni, Amerikada hər yerə göstərmək istəyirlər, siz hara gedirsiniz, gedin. Orada yaşayan Azərbaycanlılar bizim nəzarətimizdədir. Yəni, bunlar ictimai reformalaşdırmaq istəyirlər ki, yaratmaq istəyirlər ki, güya Gürcüstanda yaşayan türklərin hamısı deməli, İmam Xamneyi çox sevirik. O bizim, nətər deyirlər, bunlar ağamızdır, güya dırnaq içində. Bunlar bunu yaratmaq istəyir. Amma həqiqətdə nətərdir? Həqiqətdə, mən bir Gürcüstan Ağsaqqallar Şurasının sədri kimi deyirəm. Mən Gürcüstanda bir savadlı, ağıllı din adamı tanımırım. Təsəvvür edin Gürcüstan, bugünkü Gürcüstanın belə deyək də, şeyxi deyək də, bilməm bu vəzifələri kim verib bunlara. Mən bunlara kapitan, polkovnik belə müraciət eləyirəm, açıq deyirəm sizə. Çünki bunlar şeyx deyirlər. Bu adam deyir ki, bu Gürcü dilini bilmir. Təsəvvür edin bu adamlar 60, 70, 80 yaşındadır, çoxsu da. 60-70 ildə Gürcü dilləri öyrənə bilməyib. Gör nə qədər savadsız insanlardır bunlar. Gəlir şeyx olurlar. Özü də şeyxli namizədliyini verəndə deyir ki, mən fars dilli yarımçıq bilirəm, ərəb dilli yarımçıq bilirəm. Özü də Ərəbistanda universitet bitirmişəm. Mən də soruşuram, çay qardaş, yarımçıq nətər, bilə-bilə nətər qutarırsan, deməli sən yarımçıqsan da nə? Bilirsin, mən də bağışlayayım. Yəni, biz bunları Gürcüstan elitası, biz şəxsən milli qüvvələr, türkçülər,
elita, ziyalılar, yüksək intellektual potensialı olan, həyat praktikası olan insanlar, biz bunları ciddiyə almırıq. Elita əhalinin 1%, 2%'dır. 1 milyon elit olmur. Bəs o yerdə qalan cəmaatın axı aqibəti nə olacaq? Bu elita bu cəmaata baxmır bəs. Ben siz elə danışırsınız ki, Azərbaycanda belə deyil, Azərbaycanda mən baxıram. Mən deyirəm ki, Azərbaycanda 44 günlük müharibəyə qədər Azərbaycanda buradan da betərin idi. Hüseynin adında terror təşkilat yaratmışdılar. Ölkədə çevriliş eləmək istəyirdilər. Gəncədə qırğınlar törətdilər. 44 günlük müharibədən sonra Dövlət Təhlükəsizlik Xidməti Azərbaycanda başladı bir yığışdırmağa. Bugün Azərbaycanda bu cür hərəkət edən bir nəfəri tapa bilməzsiniz. Bütün hücrələr dağıdıldı. Ocaq Necəd ölkədən qovuldu. Bizdə fərqlidir. Bizdə əksinə bunlara istənilən qədər dəstək verir Gürcistan hakimiyyəti. Çünki bunların gördüyü işlər eyni vaxtda Gürcistan hakimiyyətinə çox xeyirdir. Gürcistan hakimiyyətində bəzi şovinist qüvvələri xeyir eləmir burada intellektual potensiallı insanların arayına çıxmağı. Onlara xeyir eləyir bu dünyadan xəbərsiz, fanatik, xurafata uğraşmış, təriqət söhbət salıb bir-birini qıran kütülə. Ona görə bəs nəyə deyirəm? O Azərbaycan hakimiyyəti səviyyəsində bu həll olunmalıdır. Yəni mən partiya sədriyəm, eyni vaxtda tutaq ki, həm də Saqqallar Şurasının sədriyəm. Mənim imkanlarım çox məhduddur. Mən sadəcə olaraq bu televiziya, sosial şəbəkə vasitəsilə və s. vasitələrdən mənim imkanlarım var ki, bunlara qarşı mübarizə aparam. Burada mən sizə deyim, yüzlərdən faşiyə var, möminlər var. Açıq deyirəm də, hansı ki İranla əlaqəsi yoxdur və onlar satılmırlar bəziləri kimi, onlara heç kəs hörmət eləmir. Nə Azərbaycan səfirliyi, nə təşkilatlar, nə heç biri. Biz sahibsiz qalmış bir toplumuq, bilirsiniz mi siz? Yəni, siz təsəvvür edin, əgər biz yerimizi dəyişsəydik, siz Gürcistanda, biz Azərbaycanda olsaydınız, açıq deyirəm, daha çox katastrofik vəziyyət görərdiniz. Sadəcə olaraq bizim inqilab ruhumuz, bizim o cihad eləməyimiz bunlara qarşı, açıq savaşımız, mən açıq dərdim, bunları tək dəfələrlə debata çağırmışam, qasıb gizləniblər. Burada nətəridir, bilirsinizmi? Gürcistanda var dini işlər üzrə agentlik və dini işlər üzrə agentlik bunlara maaş verir. Yəni bizim mollalar, bizim imamlar, maxundlar, şeyxlər, Allah şükürlər, kimlər, hamısı maaş alır devlətdən, bilirsin. Farsiki olaraq da Gürcistan konstitusiyasında yazılıb ki, din devlətdən ayrıdır. Əgər yox, bu din dövlətdən ayrı deyilsə, ondan maaş alırsa, bunlar faktiki olaraq agentlərdir, bilirsiniz mi siz? Yəni, din işləri agentin agentlərdir. Agentə də pulu verirlər, maaşı verirlər. Bunlar sadəcə olaraq bu məni bağışlayın var dvaynoy agentlər, 2 qat agentlər var, 3 qat agentlər, 4 qat agentlər, bilirsiniz mi? Birinə dedim ki, sən neçə yerə işləyirsən, həm Gürcistan, həm İran, dedə lazım ki, İraqda, Ərəbədə işləyərək dedi, nə problem var dedi, bilirsiniz? Açıq deyirəm, yəni bunlarda çoxlarında artıq əxlaq normaları, milli hisslər ölmüş, vətən ruhu ölmüş, bildiniz mi? Artıq deyirəm də, çünki bu insan ki, yolundan çıxır, o çıxandan sonra fərqi yoxdur, ona artıq o elədiyi cinayətlərin, törətdiyi əxlaqsızlıqların sayı, sambalı artıq buna fərq etmir bunlara, bilirsiniz mi sən? Sadəcə olaraq, mən bir milli qüvvə kimi bilirəm ki, bunların qarşısını almaq çox asandır, çox mümkündür, heç bir problemsiz eləmək olar. Bunun üçün müəyyən işlər görmək lazımdır. Əlbəttə, bu televiziya söhbətləri deyil. Burada Azərbaycan dövlətinin xüsusi xidmət orqanları var, kəşfiyyatı var, səfirliyi var, diasporası var, biznes sektoru var və s. Bunlara qarşı nəsə Gürcistanda 100-200 nəfərlik milli qüvvələr xurafatçığa, dindoşluğa qarşı mübarizənin ən gözəl yolu nədir? Birinci, milli qüvvələr, ikinci, patriotik qüvvələr, üçüncü, inteligensiya, ziyalı təbəqəsi. Və bunlara dəstək vermək lazım, çünki bunların antibiotikidir. Yəni, bunların ən çox qorxduğu, bu şeytanların ən çox qorxduğu insanlar milli qüvvələrdir. Bunlara Türk deyəndə bunların başına daş düşür. Bunlara Türk demək olmaz, bunlar Türk demirlər. Türk söz desələr, ölərlər. O dəqiq İrandan bunların maaşlarını kəsirlər, vermirlər. Buna gərək Türkçə nifrət eləyə, Azərbaycana nifrət eləyə, Azərbaycan hakimiyyətinə nifrət, propagandası aparmalıdır, bunların işinin adı budur, bildinizmi? Əgər yox, bunlara qarşı milli qüvvələr çıxsa, patriotik qüvvələr çıxsa, inteligensiya çıxsa və cavanlar da seçim eləyərlər. Cavanlar baxır, görür ki, bir molladır, kənd uşağıdır, getdi, qumda oxudu, gəldi, bir dənə əlinə də kağız parçası verdilər,
məni də bağışlayın, o urvatsız bir dənə şey verdilər, sənəd əllər. Gör ki, 6-7 bir ildən sonra bu başladı yaxşı varlanmaya, maşın, ev, zaten. Bunlar artıq dinə, ideologiya kimi baxmırlar ki, gəlir yeri kimi baxırlar. İndi bizdə var narkotik satanlar, biri də var ki, yalan satanlar, dini satanlar, Quranı satanlar. Məsələn, mən yaşadığım Soğanlıqda bu dəqiqənin özündə bu din mafiyasından mən savaş açmışam, savaş yaparlar. Bunlar Quranı oxuyurlar, xalqdan pul alırlar, Quranı satırlar. Yas yerlərinə stavka qoyurlar, 400'lar. Təsəvvür edin, çox kəndlərdə faktiki olaraq kənd icra başçıları da artıq simvolikdir. Bütün bunlar artıq çevriliş eləyiblər elə bilin Gürcüstanda. Və Gürcüstanın kəndlərində çoxsunda İranın vasitəsilə idarə olunan qüvvələr kəndləri, bax bu siz göstərdiyiniz yollardan mədrəsə, məscid yolunu artıq idarə edirlər. Bildinizmi? Mən yenə deyirəm, bir Türk kimi, bir belə də sizin dildən desək, Azərbaycanlı kimi, bir patriot kimi belə də, məni yenə deyirəm, maraqlandıran odur ki, bunlara qarşı niyə iş görmürlər? Mən açıqsa deyirəm ki, o İrandan gələn iki molla Gürcüstanda bizim səfirlikdən də yaxşı işləyir, diasporadan da yaxşı işləyir, bütün bu biznes strukturunun hamısından yaxşı işləyir. Amma mən şəxsən bu işlə məşğul olmağa başlasam, açıq deyirəm sizə, mən sizə açıq deyirəm, bircə il vaxt lazımdır ki, ondan sonra şiyələr Türkəm dəyəcəklər. Ondan sonra şiyələr Azərbaycana qardaş dəyəcəklər. Mən bilirəm nətər eləmək lazım bunu. Sadəcə olaraq onları diqqət ayırmaq lazım. Mənim yanıma xeyli milli dindarlar gəlir, möminlər gəlir. Və soruşurlar ki, Fazil bəy, nəyə görə Azərbaycan belə hərəkət edir? Niyə biz aparmadılar Qarabağa, Şuşaya? Məni də bağışlayın, indi mən bilmirəm, şübhələrim var sadəcə o. Sepahın agentlərini aparırlar deyir Qarabağa. Niyə? Bilirsiniz də Azərbaycanda bir nəfər də olsun parlamentdə baxmayaraq ki, oralı, buralı ən azından 2 milyona yaxın Gürcüstan türkü var. Bir nəfər parlamentə deputatımız yox. Vəzifələrdə bir nəfərimiz qalmadı Azərbaycanda. Hamısını işdən atdılar. Və orada bizim olan belə deyək də diasporamızın deyək də Azərbaycanda olan diasporamızın bu qədər boykot olunması, bunların o qədər özgələşməsi, ayrı seçili kampaniyası Gürcüstanlara qarşı aparması bizi nəinki Azərbaycanda, həm də Gürcüstanda zəiflədi. Və Gürcüstan hakimiyyətində ona açıq deyirlər ki, Fazil bəy, biz bilirik ki, həmişə Azərbaycanda Nəriman Nərimanov, Həsən Həsənov, Həsən Seyidov oldu, həmişə birinci, ikinci, üçüncü səviyyədə Gürcüstan türkləri oldu. Niyə heç kəs yoxdur? Bir nəfər də olsun bizim vəzifə sahibimiz qalmayıb Azərbaycanda. Amma bizim Gürcüstandan o dindoş gedir İrana, o Xomeynidən görüşür, o böyük hörmətlər eləyirlər, bunlara görüşür. Bizi heç sərhəddən buraxmırlar. Ya buraxsalar da heç tədbirə dəvət eləmirlər bizi. Yəni ki, həmişə qarşılıqlı axtarıb tapmaq lazımdır. Bəli, mən yenə deyirəm, son olaraq sözümü, İran məqsəd yönlü surətdə 200 illik Fars imperiyasının molla rejiminin siyasəti Gürcüstanda davam edir. Gürcüstanı narkotikdən məhv eləyibdir İran, açıq deyirəm, mollalar da məhv eləyibdir və burada bir xeyirli iş görmür. İranın şiəçilikdən, İranın Hüseynçilikdən, İmam Əli ideologiyasından heç bir əlaqəsi yoxdur. Faktik olaraq bu din adı altında Gürcüstan türklərinə divan tutub onları parçalamaq və regionda özünü gücləndirməkdən ibarət. Təşəkkür edirəm. Maraqlı müzakirə elədiniz, maraqlı söhbətlər dediniz, maraqlı istiqamətlər verdiniz. İnşallah növbəti verilişlərimizdə Fazil bəy sizlə yenə də görüşərik. Bağışlayın, inanmıram növbəti olana görə ki, mənim bu çıxışlarıma görə çox vaxt Azərbaycan televiziyaları məni qəbul eləmirlər, açıq deyirəm. Çünki onlarda gərək Azərbaycan təşkilatlarına hesab deməyəsən, onları tərifləməlisin. Obyektiv tərəfləri də var tənqidinizin, subyektiv tərəfləri də. Təbii ki, obyektiv tərəfi mütləq deyilmək lazımdır, vermək lazımdır. Təşəkkür edirəm, minnətdaram Fazil bəy. Hörmətli tamaşaçılar, bununla da bugünkü verilişimiz yekunlaşdı. Xatırladım ki, verilişimiz YouTube kanalından da yayımlanır. Baxın, paylaşın, qoy cəmaət sizi görsün. Və onu da xatırladım ki, studiyamın qonağı Gürcüstanda yaşayan Azərbaycanlılar Ağsaqqallar Şurasının yurdun sədri Fəzail bəy Əliyev idi. Sağ olun, görüşənə kimi.
Urmu gönlüm, oyan gözün aşınan dantı döner, seleceler bahçına. Nikol Paşinyan Ermənistanın baş naziri seçildiyindən bəri İranla strateji əlaqələrə çalışıb. Bunu heç zamanda gizlətməyib. Xatirimdədir, yəni baş nazir seçilən kimi xarici və təhlükəsizlik siyasəti haqqında danışarkən ən çox İranın adını çəkmişdi. Rusiya da aşağı sıralardadır. Qərbin adını da heç bu qədər çəkməmişdi. Nə qədər İranla strateji əlaqələrə önəm verəcəyini vurğulamışdı. İrana səfəri olmuşdu və orada hətta erməni diaspora nümayəndələri ilə görüşmüşdü. Sadəcə indi bölgədə hadisələr elə inkişaf edir ki, İranın mövqeləri zəifləyir, İrana qarşı müharibə ehtimalı artır. Ona görə Paşinyan çox da İranla strateji əlaqələr haqqında danışamır. Üstəgəl Amerika və Avropa ilə də əlaqələri genişləndirməyə çalışır. Vensin Ermənistana səfərini Paşinyan çox uğurlu adlandırıb və belə bir ərəfədə İranla strateji əlaqələri genişləndirməyə çalışması onun Amerika və Avropa ilə münasibətlərini müəyyən qədər kölgə sala bilər. Amma buna baxmayaraq hesab edirəm ki, Paşinyan İrana səfəri yenə də mümkündür və müəyyən tərəfdaşlıq haqqında sazişlər də imzalaya bilər. Əsas sual budur, imzalayacağı sənədlərin reallaşması nə dərəcədə mümkündür? İllərdir ortaq layihələrdən danışırlar, hansısa elektrik stansiyalarının tikintisindən danışılır. Amma bütün bunları reallaşdırmaq olmur. Çünki nə İranın kifayət qədər maliyyəsi var, nə də kasıb Ermənistanın maliyyəsi. Sadəcə söz yığınağı olaraq hansı ortaq layihələrdən danışır, ancaq bunu reallaşdıra bilmirlər. Çünki İran özü də sərt sanksiyalar altındadır. İran siyasətində də dəyişən bir şey yoxdur. Yəni İran Azərbaycanın mövqelərinin güclənməsindən narahatdır, amma Ermənistan siyasəti də artıq tədricən İran mühafizəkarlarını narahat etməyə başlayıb. Əgər Paşinyan Tehrana səfər etsə, ona yəqin ciddi suallar da verəcəklər. Bu Trump yolu nədir? Amerikadan niyə kəşfiyyat xarakterli dronlar alır? Amerikanın Ermənistanda inşa etmək istədiyi modul tipli atom elektrik stansiyalarının məqsədi nədir? Əlbəttə, bu suallar indi Tehranı ciddi narahat edir. Sadəcə bu suallara ələ verə bilmirlər. Çünki uzun illər Ermənistanla strateji əlaqələrdən Azərbaycana qarşı istifadə edir. İndi qəfil siyasəti dəyişə də bilmirlər. Amma hər halda Paşinyanın Amerika ilə və Avropa ilə yaxınlıq siyasəti İran mühafizəkarlarını narahat edir. Təsadüfi deyək ki, İran Ali Dini liderinin beynəlxalq məsələlər üzrə müşaviri vilayəti bir neçə həftə öncəki Ermənistan səfirini qəbula çağırmışdı. Ona da açıq dedi ki, bu Trump yolu nədir? Bu İran maraqları nəzərə alınmır. Bu Ermənistan hökuməti bu maraqları nəzərə almalıdır. Yəni İran bu sözləri desə də artıq qatar gedib. Yəni Amerika Birləşmiş Ştatları Cənubi Qafqazda möhkəmlənib, Ermənistan və Azərbaycanla strateji əlaqələr qurur. Buna nə İran, nə də Rusiya mane ola bilər.